آن پرچم علینی ucatmışıq biz məktəbində izzət qazanmışıq biz. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على سيدنا ونبينا محمد وآله الطاهرين اللهم صل على محمد وآل محمد وعجل فرجهم. İnşallah bugünkü dərsimizdə yenə də ötən dərsimizdə başladığımız ayənin, yəni Ali İmran surəsinin 7-ci ayəsindən ki müəyyən qədər danışdıq və qeyd elədik ki, gələn söhbətimizdə də yenə də bir balaca ayədə açıqlama aparacaq, izah edəcək, ondan sonra keçərik 8-ci ayə. Qeyd elədik ki, Ali İmran surəsinin 7-ci ayəsi Quran-ı Kərimin ən mühüm ayələrindən biridir. Quranın bütün ayələri gözəldir, mühümdür, amma onların da içində nur kimi parıldayan ayələr vardır ki, sanki ümumi qaydaya çevrilir. Onun əlində qayda çevirib, digər problemləri də ondan həll edə bilirsən. Həmin ayələrdən biri bu ayədir ki, Quran-ı Kərimin ayələrin möhkəmə və mütəşabihə bölür. Bu ayəni düzgün başa düşməyən mücəssimələr və yaxud vəhhabilər çox təəssüflər olsun ki, İslam ümmətin müsəlmanları, istər sünnisi olsun, istər şiəsi olsun, bir çox hallarda təkfir ediblər. Çünki bu ayəni düzgün başa düşməyiblər. Bu ayədən düzgün nəticə çıxara bilməyiblər deyin, başa düşməyiblər ki, Quranın bir sıra ayələri möhkəmdir, bir sıra ayələri mütəşabihdir. Mütəşabih ayəni də möhkəm ayə kimi zahirindən hökm çıxardıblar, yəni mütəşabih ayənin, möhkəm ayənin hökmündə biliblər. Zühur, yəni zahiri nə məna verirsə ona söykəniblər və deyiblər ki, məsələn, Allahın üzü var, Allahın gözü var, Allahın ayağı var, Allahın əli var, Allah taxtı tacında oturur və bu cür hər kim də qəbul eləməyib, kafir çıxardıblar ki, sən nətər deyirsən, Allah taxtında oturmaz, Ər-Rəhmanu aləl-ərşi istəva. Allah deyir ki, mən rəhman olan Allah taxtda oturmuşam, sən deyirsən Allah taxtda oturmaz. Niyə? Çünki mütəşabih ayələri anlaya bilməyiblər ki, mütəşabih ayədən birbaşa hökm çıxartmaq olmaz, ondan nəticə almaq olmaz. Ona görə zəruri bildim ki, bir balaca da bu ayənin üzərində dayanaq, vaxt biraz keçsə də eybi yoxdur. Ta ki, başa düşək ki, Quran-ı Kərimin ayələri hamısı eyni nəsəqdən, eyni üslubda deyil. Bəzilərinin zahiri höccətdir, ona möhkəm ayə deyilir. Yəni, dərhal oxuyan kimi məna başa düşülür və heç bir problem də çıxartmır. Bəzilərində isə yox, gərək üzərində nəsə bir çevrilmə aparasan. Nədir o çevrilmə? Neyniyək? Yavaş-yavaş bir də qaydaq ayəyə, ondan sonra izah eləyərik. Buyurur ki, Huvəl-ləzi ənzələ aleykəl kitab minhu əyətun muhkəmat. O, yəni o Allah ənzələ aleykəl kitab, sənə kitabı nazil etdi, Quran nazil etdi. Minhu əyətun muhkəmat. Onun bəzi ayələri, ondan, yəni Qurandan bəzi ayələr möhkəm ayələrdir. Hunnə ummul kitab, onlar kitabın mərcəyidir, qaydış yeridir. Yəni, burada ana mənasına deyil, bəli, kitabın anasıdır, yəni bu mənadakı uşaq anasına qayıdır, yəni mütəşabih ayələr üçün də qaydış yeridir. Və uxəru mütəşabihat, digər hissədə qalan ayələr isə, yəni iki yerə ayırdı, möhkəmlər və o birisilər isə mütəşabih ayələrdir. Dediğim möhkəm ayələr o ayədir ki, sözündən bəllidir, möhkəmdir, yəni mənası möhkəmdir, vazihdir, aydındır. Onun birbaşa oxuyub başa düşürsən, ondan hökm çıxardırsan, heç bir problem də yaranmır. Mütəşabih, yəni qatma qarışıqdır, yəni onun zahiri ilə batini başqa-başqa mənalar ifadə edir. Ona görə də nədir? O mütəşabih ayələr gərək nə olsun? Möhkəm ayənin işığında izah olunsun. İki dənə ayə deyəcəm. Yədullahi fəvqə əydihim. Allahın əli onların, yəni Peyğəmbər və səhabələrin əlinin üstündədir. Bu ayənin zahiri mənasıdır Fəth surəsində. Əgər bu ayədən yapışıb istəsək ki, onun zahirindən başa düşdüyümüz mənanı
elə həqiqi məna kimi qəbul edək. Gərək deyək ki, necə ki, qədimdə mücəssimələr, nə bilim, müşəbbihələr, ondan sonra da vəhhabilərin bir qismi, ya vaxt da ki, çox hissəsi qəbul edir ki, Allahın əli var. Demək, onda Peyğəmbər sallallahu aleyhi və alihi və səlləm əlini açmışdı, səhabələr də bir-bir beyət edirlər, Allahın əli onların əlinin üstündədir. Demək, onda Allah da gəldi, nəuzubillah, əlin qoydu onun üstünə. Bu mütəşabih ayədir. Allahın əli olmaz. Bütün müsəlmanların əqidəsinə, bütün deyəndə, yəni əksər müsəlmanların, sünni və şiyələrin əqidəsinə uyğun olaraq Allahın bizim kimi əli ola bilməz. Bəli, vəhhabilər demirlər ki, bizim əlimizə oxşar əldir. Əli var, amma keyfiyyətini bilmir. Axır əli nisbət verilir. Allahın əli var, Quran sübut eləyib. Amma başa düşməyiblər ki, əl sözü ərəb dilində qüdrət mənası var, hakimiyyət mənası var, təsəllüt mənası var, cürbəcür mənaları vardır. Elə Azərbaycan dilində də deyəndə ki, filan kəsin bir əli bizə tərəfdir. O deməkdir ki, əlin bizə tərəf tutub. Bir əli bizə tərəfdir, yəni o xeyrin bizdən kəsmir, pul verir, yardım eləyir, işimiz dara düşəndə müraciət eləyir, problemlərimizi həll eləyir, bir əli bizə tərəfdir, yəni əlində olan şeyi bizdən əsirgəmir. O deməkdir, nəinki əli bizə tərəfdir, yəni əli bizə tərəf tutubdur. Heç bəlkə də əli yoxdur, öyle ki, əli kəsilib deyəcək, yoxdur əli. Xülasə, sözümün canı, Yədullahi fəvqə əydihim ayəsinin zahiri, yəni Allahın əli onların əlinin üzərindədir. Başqa bir ayədə Şura surəsində leysə kəmislihi şey, Allahın misli kimi heç nə yoxdur. Yəni Allahın bənzər heç nə yoxdur. Allah heç nəyə bənzəməz. Əgər desən ki, Allahın da əli var, onda bənzətdin axı insana ya əli olan hər hansı bir şeyə. İndi insan, cin, hər hansı şeyə əli var. Əli olan hər hansı bir şeyə bənzətdinsə, Quran-ı Kərim buyurur ki, leysə kəmislihi şey. Onun misli kimi heç nə ola bilməz. Yəni Allah kimi ikinci bir varlıq ola bilməz. Yəni Allah yeganə bir varlıqdır ki, onun bənzəri, oxşarı, misli, kimisi yoxdur. Leysə kəmislihi şey möhkəm ayədir. Möhkəm ayədir. Yədullah fəvqə əydihim, Allahın əli onların əlinin üstündədir. Mütəşabih ayədir. Sünnilər və şiyələr bu ayənin işığında, bu ayənin nuru altında başa düşüblər ki, mütəşabih ayələri aparıb qoymalıyıq möhkəm ayələrin yanına, ondan sonra ikisindən birlikdə nəticə çıxartmalıyıq. Bu ayəni qoysaq o ayənin yanına nə başa düşəcəyik? Allahın əli onların əlinin üzərindədir. Allah heç nəyə bənzəməz. Deməli, onda Allahın əli ola bilməz. Əli olan şeylərə bənzəmir Allah. Onda yəd sözünün başqa bir mənasını axtarmalıyıq. Məlum oldu. Mütəşabih ayələri tullamırıq, atmırıq kənara. O da Allahın ayələridir. Sadəcə onun mənasını aparıb qoyuruq. Möhkəm ayənin yanında başa düşürük ki, Allahın əli ola bilməz. Çünki Allah heç nəyə bənzəməz. Əli olan heç bir şeyə bənzəyə bilməz. Heç bir şeyin məxluqatına bənzəməz. فَأَمَّا فِي قُلُوبِهِمْ زَيْغٌ. Amma o şəxslər ki, qəlblərində zəyğ var, zəyğin haqdan dönmək, düz yoldan çıxmaq, burulmaq, haqdan uzaq düşmək. Onlar ki, qəlblərində zəyğ var, فَيَتَّبِعُونَ مَا تَشَابَهَ مِنْهِ. Onlar bu Quran-ı Kərimdən mütəşabihlərinə tabi olurlar, onu özlərinə əsas götürürlər. Necə ki, məsələn, tarixdə qorxunc cərəyanlardan biri Əli əleyhissalamın kökün kəsdi, belə deyil, daha doğrusu kökün kəsməyə çalışdığı, amma yenə də hələ də qalmaqda olan kimlərdir? Nəhrəvan şeyxləri, xəvariclər. Xəvariclər Quran-ı Kərimin ayələrin özləri necə sərf eləyirdi, necə başa düşürlər, o cür təfsir eləyirlər. İnil hukmu illa lillah ayəsin Əli əleyhissalamın və Muaviyyənin, belə deyil, küfrünə tətbiq elədilər. Dedilər ki, Əli ilə Muaviyyə, Əli əleyhissalamla Muaviyyə, əleyhilə aynullah, həkəmiyyət elədilər. Yəni, ortada hakim təyinlədilər. Amma inil hukmu illa lillah, la hukmə illa lillah şüarına çevirdilər. İnil hukmu illa lillah, hökm yalnız Allaha məxsusdur ayəsin tətbiq elədilər Əli əleyhissalamın həkəmiyyət məsələsinə. Baxmayaraq ki, həkəmiyyətdə özləri tələb eləmişlər. Əli əleyhissalam qəbul etmək istəmirdi. Amma indi haqq-nahaq axır Əli əleyhissalam məcbur elədilər ki, həkəmiyyəti qəbulləsin. Muaviyyə ilə
öz arasına hakimiyyəti qəbul etsin ki, Əli Əleyhisselam tərəfindən bir hakim olsun, Muaviyyənin tərəfindən bir hakim məsələni belə deyək, yəni Quran və Peyğəmbər sünnəsi üzərində həll eləsinlər. Gəllər Quranın ayəsi götürürlər. İnil hukmu illa lillahdan la hukmə illa lillah şüarı çıxardı. Müsəlmanları kafir çıxartdılar. Əli və onun ardınca olanlar, Muaviyyə və onun ardınca olanlar hamısı kafir olublar. Biz də kafir olmuşduq dedilər. Tövbə elədik. Gərək siz də tövbə eləyəsiniz. Əli də tövbə eləsin və Muaviyyə. Ona görə də xəvariclər, hətta Muaviyyəni də kafir bilir. Təkcə Əli Əleyhisselamı yox. Ona görə də xəvariclər nə şiələrdən, nə də sünnilərdən sayılmayıb. Hal-hazırda qalıqları, tam o fikirdə də olmasa, qalıqları Səltənət Oman sultanlığındakı ibadələr deyirlər. Onlar xəvariclərin qalıqlarıdır. Nəysə. Quran-ı Kərim bir həqiqətə işarə edir. Qəlbində zəyiq olanlar, qəlbində haqdan dönüş olan, haqdan dönüb kənara çıxmaq olanlar fəyyəttəbi'unə ma təşabəhə minh. Onlar mütəşabih ayələrə tabi olurlar. Nə üçün belə eləyirlər? İbtiğa'əl fitnəti və ibtiğa'ə təvilih. Fitnə istəyirlər. Çünki istəyirlər bu mütəşabih ayələr tabi olmaqla fitnə törətsinlər. Və ibtiğa'ə təvilih. İstəyirlər ki, təvil eləsinlər. Özlərinə sərf eləyən bir mənaya yolsun. Təvil yəni zahirdə görünməyib başqa bir mənaya həml eləmək. Deməli, onda təvil eləsinlər, yəni batini mənasını çıxartsınlar. Yaxşı, mütəşabih ayələrin təvilin kim bilə bilər? Bu ki, və ma ya'ləmu təviləhu illəllah. Onun, yəni o mütəşabih ayələrin təvilini Allahdan başqa heç kim bilməz. Mümkün deyərdiniz, bəs niyə və ma ya'ləmu təviləhu hara qayıdır? Humaya qayıdır. Ma təşabəhə qayıdır. Yəni əslində qadın cinsində olduğu üçün mütəşabihata təviləhə olmalıdır. Amma ma ki ismi mövsuldur, zahiri müzəkkərdir, müzəkkər məcazidir. Ona görə təviluhu olur. Və ma ya'ləmu təviləhu illallah. Onun təvilini, mütəşabih ayələrin təvilini Allahdan başqa heç kim bilməz. Burada istəyirəm şiələr arasında olan bir fərqə, yəni şiə müfəssirləri arasında olan bir, belə deyək də, fərqə işarə eləyəm ki, iki cür yanaşma vardı bu ayədə, harda dayanmaq məsələsinə. Əgər əlimizdəki Quranlara baxsaq, illallahdan sonra cim işarəsi qoyur, yəni dayanmaq yaxşıdır. Yəni dayanmaq, belə deyək də, caizdir. Mümkündür, bəzilərinə görərsiniz və rasixunə fil ilm də qoyublar. Yəni dayanma, illallahda dayanma. Denən və ma ya'ləmu təviləhu illallahu və rasixunə fil ilm. Burada dayan. Deməli, bəzi şiə alimləri ayəni bu cür oxuyublar. Onun, yəni mütəşabih ayələrin təvilini Allahdan və elmdə dərinə getmişlərdən başqa heç kim bilməz. Bu cür oxusaq ayəni, yəni fil ilm, elmdən sonra dayansa, onda mənası bu olacaq ki, mütəşabih ayələrin təvilini, batini mənalarını Allahdan və elmdə dərinə getmiş, yəni 14 məsumdan başqa heç kim bilməz. O hesabla onda ayənin, mütəşabih ayələrin təvili təkcə Allahın elmində olmayacaq. Allah da bilər və Allahın sevib seçdiyi 14 məsum da bilər. Məsumlar da bilərlər. Əgər bu cür oxusaq ki, və ma ya'ləmu təviləhu illallahu və rasixunə fil ilm. Və bir sıra rivayətlərdən mümkündür bu başa düşülür ki, rasixunə fil ilm, yəni imamlarımız salamullahi aleyhi məcməin ayələrin təvilini biliblər. Əgər elmdə dayansa. Bunun müqabilində bəzi müfəssirlər, bu necə ki Quranda o gördüyümüz o cim var, orada illallahda dayanıblar. Və ma ya'ləmu təviləhu illallah, mütəşabih ayələrin təvilini Allahdan başqa heç kim bilməz. Və rasixunə fil ilm, artıq yeni bir istinaf, yəni yeni bir cümlə başlayıblar, yeni cümlə başlanğıcı görüblər vavı, vavıl istinafiyə görüblər. Məsələn, onların başında duranlardan biri Əllamə Təbatəbai kimi. Sünnilər demək olar ki, ya hamısı, ya əksəriyyəti elə illallahda dayanıblar. Və ma ya'ləmu təviləhu illallah. Mütəşabih ayələrin təvilini Allahdan başqa heç kim bilə bilməz. Bunlar orada dayanıblar. Amma Əllamə Təbatəbai də elə sünnilərin dayandığı yerdə dayanıb,
yəni Şiə alimləri kimi və rasixunə fil ilm, yəni Şiə deyəndə əksər Şiə alimləri kimi elmdən sonra dayanmayıb. Onda Əllamə Təbatəbainin də nəzərində bu ayəyə baxsaq, mütəşabih ayələrin təvili, batinin mənası yalnız Allaha məxsusdur. Və ma ya'lemu təviləhu illallah. Mütəşabih ayələrin təvilini Allahdan başqa heç kim bilməz. Yaxşı, imamlar bilər, bilməz. Bu mühüm sualdır. Əllamə Təbatəbai Rıdvanullahi aleyh buyurur ki, bu ayədə rasixunə fil ilmin mütəşabih ayələri bilib bilməməyinə işarə yoxdur. Ayə başqa bir yönə işıq salıbdır. Çox incə bir mətləb var. Xahiş edirəm ki, biraz bu məsələyə diqqət edək. Əllamə demir ki, imamlar rasixunə fil ilm, yəni imamlarımız, məsumlar ayələrin təvilini bilməzlər. Ondan danışmır. Deyir, bu ayəyə əsasən mütəşabih ayələrin təvilini yalnız Allah bilər. Bəs onda rasixunə fil ilm nədir? Bilər bilməz, deyir ki, bilib bilməməyindən danışmır. Ayə rasixunə fil ilmin başqa bir cəhətinə işarə salır, belə deyək də, o işıq salır. Nədir o cəhəti? Deyir, sanki Allah Taala mütəşabih ayələrlə necə rəftar eləmək barəsində insanları bölür iki yerə. Hansıdır o iki dəstəsi? Bir dəstəsi fi qulubihim zeyğun, qəlbində zeyğ olanlardır, yəni qəlbində haqdan burulub haqdan sapanlardır, haqdan uzaq düşənlərdir. Onlar birbaşa mütəşabih ayələrə tabi olurlar. Mütəşabihə tabi olurlar. Bunun müqabilində Allah Müteal rasixunə fil ilmi nümunə kimi göstərir. Yəni, ey qəlbində xəstəliyi olanlar, ey qəlbi haqdan dönənlər, sizin yolunuz batildir. Baxın görün, müqabilinizdə rasixunə fil ilm var, yəni 14 məsum var. Onlar necə rəftar eləyirlər? Demir ki, onlar bunun batini mənasını bilirlər, bilmirlər. O cəhətdən sakit qalıb, sükut eləyib. Başqa bir yönə yönəlib ki, siz ki, birbaşa mütəşabih ayələri tabi oldunuz, mənim bir dəstə xalis, salih bəndələrim var ki, onlar elmdə ən dərinə hopublar, elmin o belə deyək də dibinə qədər gediblər, rasixun, yəni son həddə gedib çatmışlardılar, rüsux ediblər. Rasix yəni sabitun muhkemun. O şey gedib bir şey payanı vurarsan, yəni o qədər bərkədən tərpənməz, onu deyir rasix. Mənim bir dəstə rasixunə fil ilm bəndələrim vardı ki, yəqulunə, onlar belə deyirlər, əmənnə bihi, biz bunlara mütəşabih ayələr ki, onların təvili vardı, ona iman gətirdik. Kullun min indi Rabbina. Hər biri Rəbbimizin tərəfindəndir. Möhkəm də Rəbbimizin ayəsidir, mütəşabih də Rəbbimizin ayəsidir. Deməli onda rasixunə fil ilm təvili bilərlər, bilməyərlər, ondan danışmır. Bəli, başqa ayələrdə, şimdi misallar gətirir ki, filan ayələrdə gətirib ki, rasixunə fil ilmdə təvil biliblər Allahın elmi ilə, Allahın onlara verdiyi elminə, Allahın öyrətdiyi təlim ilə. Amma bu ayədə rasixunə fil ilmin bilib bilməməyindən danışmır. Nəyindən danışır? Rasixunə fil ilmin mütəşabih və möhkəm ayələrlə necə rəftar eləməyindən danışır ki, rasixunə fil ilm, yəni məsumlarımız belə deyirlər, ilahi, biz sənin mütəşabih ayələrinə də iman gətirmişik, möhkəminə də. Hər biri sənin tərəfindəndir, sənin yanındandır. Kullun min indi Rabbina, hamısı Rəbbimizin tərəfindən nazil olub. Və ma yəzzəkəru illə ulul əlbab. Bunu ancaq əql sahibləri xatırlaya bilər. Deməli onda Allah Teala insanları sanki böldü. Qəlbində zeyğ olanlar və rasixunə fil ilm. Allah Teala buyurur ki, mən ayələrin, mütəşabih ayələrin təvilini bilirəm. Qəlbində zeyğ olanlar, haqdan uzaq düşənlər, o mütəşabih ayələrə tabi olurlar ki, fitnə salsınlar. Müqabilində mənim bir dəstə xalis bəndələrim var ki, rasixunə fil ilmdilər. Onlar deyirlər ki, ilahi biz iman gətirdik, möhkəm də mütəşabih də hamısı sənin yanındandır. Amma başqa ayələrdən ki, misal gətir, o ayələrdə deyir ki, filan ayələrdə Allah Teala sanki işarə edib ki, rasixunə fil ilmdə ayələrin təvilini bilə bilərlər Allahın öyrətdiyi elminə. Bu oldu bizim 7-ci ayəmiz. Amma əgər birdən desək ki, elmdən sonra dayanaq, onda belə olacaq.
müteşabih ayələrin təfsirini, təvilini Allahdan və məsumlardan başqa heç kim bilməz. Onlar belə deyirlər: Yəquluna amennə bihi, biz bunlara iman gətirdik. Kullu min indi Rabbina, hər biri Allah Rəbbimiz yanındır və ma yəzzəkəru illə ulul əlbab. Onu ancaq ağıl sahibləri xatırlayar. 8-ci ayə. Rabbena la tuzigh qulubana ba'da iz hadaytana və hab lana min ladunka rahmeh. İnneke entel vehhab. Buyururlar ki, bu 8-ci ayə də 7-ci ayənin sanki davamı kimidir. Dedi axı, Allah Taala Əllamə Təbatəbainin nəzərinə əsasən bu ayədə iki dəstəni qarşı-qarşıya qoyub. Qəlbində zəyiq olanlar və rasixunə fil ilm. Rasixunə fil ilm nə buyurdu? Buyurdular ki, yəni məsumlarımız buyurur ki, ilahi biz sənin möhkəm ayələrinə də, mütəşabih ayələrinə də iman gətirmişik, hər biri sənin tərəfindəndir. İndi burada dua eləyirlər, həmən rasixunə fil ilm belə dua eləyirlər, sanki bunlar məsumların duasıdır. Rəbbənə la tuzigh qulubənə, yuxarıda zeyq, həmən tuzigh, zeyq eyni sözdəndir. Pərverdigara, sən ki bizə bu elmi vermisən, dedin ki, ulul əlbabdan, həqiqi əql sahiblərindən başqa, və ma yəzzəkər, yuxarıdakı ayədə və ma yəzzəkəru illə ulul əlbab, bunu ancaq əql sahibləri başa düşə bilərlər. Əql sahibləri də onun başında duranlar məsumlardır. Məsumlar başa düşə bilərlər yalnız. İndi məsumlar özlərinə güvənmirlər. Deyirlər, Pərverdigara, hər nəyimiz var, səndəndir. Həyatımız da, elmimiz də, qüdrətimiz də, düşüncəmiz də, təqvamız da, yaşamımız da, ölümümüz də, hər şey səndəndir. Çünki biz məsumlara bu iman gətirmişik ki, onlar ən pak insanlardılar. Nəinki deyəm, məsələn, fərzən deyək ki, ölümsüzdülər, yəni yox. Onlar da insandılar, xəstələnirdilər, sağalırdılar. Bəzi hallarda mümkündür, Allah Taala bir elmi verməsəydi bilə bilməzdilər. Onlar da bəşərlər, sadəcə o qədər Allah üçün sevimli, seçimli bəşərlər ki, o qədər Allahın sevdiyi bəndələrdirlər ki, Allah Taala adi bəndələrindən çox-çox yüksəklərə qaldırıb ki, insan ağıl onların məqamı, mərhələsini dərk edə bilməz. Amma yenə də insanlıqdan çıxmayıblar, yenə də insandılar. Ona görə də özlərinə güvənmirlər ki, birdən biz də həmən fi qulubihim zeyğdən ola bilərik. Yəni bizim də qəlbimiz haqdan sarpa bilər. Nə olar məsum olanda? Məsum olanda nə olar? Allah əgər nəzərin götürsə, o da səhv eləyə bilər. Necə ki, Musa əleyhissalam Xizr əleyhissalama etiraz elədi ki, sən niyə gəmini deşirsən, sən niyə uşağın başını kəsdin? Sonra işin üstü açılandan sonra ki, başa düşəndə ki, nədir, Xizr əleyhissalamın elədiyi düz imiş, ondan sonra başa düşdü həqiqətləri. Niyə? Çünki həmən vaxtda məsum da olsa Allah Taala elmi ondan götürmüşdü. Elmi götürmüşdü, o peyğəmbərlik elmini ona verməmişdi, həmin o qeyb elmini ona verməmişdi. Etiraz elədi ki, sən niyə belə eləyirsən? Elə ki, elm açıldı, onun üçün o sirlərin üstü açıldı, gördü ki, Xizr düz eləyirmiş. Nəysə. Məsumlar Allaha xitab eləyirlər. Rəbbənə la tuzigh qulubana ba'da iz hadaytana. İlahi, sən ki bu elmi bizə verdin, biz iman gətirdik, möhkəm də, mütəşabih də sənin tərəfindəndir və mütəşabiyə tabi olmadıq. Bu elmdə bizi sabit elə. La tuzigh qulubana, qəlbimizi haqdan döndərmə. Qoy elə axıra qədər qəlbimiz haqq üzərində sabit qalsın. Rabbena, ey bizim Rəbbimiz, la tuzigh, yəni haqdan döndərmə qulubana, qəlbimizi, ba'də iz hədəytana, bundan sonraki hidayət etmisən. Hidayət etdikdən sonra haqdan saptırma, bizi uzaqlaşdırma. Və həb lənə min lədunkə rəhmə, və öz yanından bizə rəhmət bəxş elə. Hər bir anda insan ilahi rəhmətə ehtiyacı var. Rəhmət, yəni amban ilahi feyzin insana gəlişi. Mümkündür Allah Taala mütəşabih ayələr barəsində deyək, sabit qədəm elədi məsumun qəlbin və haqdan sarpmadı. Amma mümkündür, rəhmət kəsilərsə, mümkündür həmən o başa düşdüyü şeydən də istifadə edə bilməz. Sanki elə bir kompüterdə hər cür məlumatlar var, amma elektrik kəsildi və bataryada qutardı. Düzdür, içində var, amma istifadə edə bilməz. Doğru misal verirəm ki, zehnimiz yaxınlaşsın. Ona görə buyururlar ki, məsumun elə bizdən fərqi burasındadır ki, məsum bilir Allahdan nə istəyir. Eyni zamanda ki, qəlbinin haqdan burulmamağını istəyir, eyni zamanda istəyir neynəsin?
rəhmət davamlı olsun. Və həblənə min lədunkə rəhmə. Öz yanına bizə rəhmət verin. O ilahi feyzi kəsmə, davamlı şəkildə qoy. İlahi feyz o elmdə, qüdrətdə, bilikdə, düşüncədə, əqildə hamısı davamlı şəkildə artsın. Niyə görə innəkə entəl vəhhab? Çünki sən çox-çox bağışlayan, çox-çox əta edən Allahsan. Bu da oldu 8-ci ayə. 9-cu ayə. Rabbənə İnnəkə cami'un nasi liyevmin la raybə fih. Ey bizim Rəbbimiz, həqiqətən sən cami'un nasi liyevmin la raybə fih. İnsanları şübhəsi olmayan bir gündə bir məkana cəm eləyən Allahsan. İnnəlləhə la yuxliful mi'ad. Həqiqətən Allah Taala verdiyi vədəsinə xilaf çıxmaz, verdiyi vədəsinə dönük çıxmaz. Yaxşı, bu ayənin yuxarıdakı ayə ilə nə əlaqəsi var? Rəbbənə la tuziğ, yuxarıda qəlbi zeyğ olanların müqabilində dua elədi məsumlar ki, bizi haqdan qəlbimizi haqdan döndərmə. Bəs bunun nə əlaqəsi var? Əllamə Təbətəbay buyurur ki, sanki bu təlildir yuxarıdakı iki ayə üçün. Yəni bu möhkəm və mütəşabih ayələrlə istər düz rəftar ilə, istər pis rəftar eləyək. İstər rasixunə fil ilmin getdiyi yolla gedək, hamısına iman gətirək və mütəşabihləri möhkəmlərin işığında anlayaq və yaxud mütəşabihlərə tabi olub fi qulubihim zeyğ olanların yolun gedək. Fərqi yoxdur. Bu dünyada mümkündür. Kimin yaxşı, kimin pis olduğu o qədər də üzə çıxmayacaq. O qədər məsələn fasik, facir insanlar ehtiramla ölüb gediblər, amma Allah yanında bir qara məsələn qəpik qədər də dəyərlər yoxdur, bəlkə cəhənnəm əhlidirlər. Və mümkündür də ki, biri Allahın vəlisi olub heç tanınmayıb gedib qiyamətdə onun fəzli, onun üstünlüyü, məqamı, mənziləti hara qədər yuxarı olacaq Allah yanında, onu da biləcəyik. Demək, bu dünyada bir çox şeylərin üstü açılmır. Sanki Məsum əleyhissalam buyurur ki, ilahi mən ki səndən istədim ki qəlbimi haqdan döndərməyəsən, İstədim ki, səndən davamlı rəhmətin mənim üzərimdə əskilməsin, hey rəhmətin ardıcıl mənim üzərimdə olsun və o rəhmətdən əlim kəsilməsin. Nə üçün istədim? İstədim ki, axirət günündə, məhşər günündə, qiyamətdə ki, insanları gətirəcəksən, həmin gündə sən yaxşı bəndələrinə olam. Bu dünyada yalandan, palandan insan özün yaxşı kimi göstərə bilər və ölüb çıxıb gedə bilər. O yaxşılıqdır, əsl yaxşılıq odur ki, Allahın məhkəməsində başı uca və üzü ağ çıxsın. Yəni bizim mütəşabih ayələrə tabi olmamağımız necə ki fi qulubihim zeyğ, qəlbində zeyğ olanlar eləyirdi fitnə törətmək üçün, ya məsələn deyək hər hansı bir ibtiğa təvili, onun özlərinə uydurduğu təvillər tabi olmaq üçün eləyirdilər və yaxud da ki deyək bizim özümüzün ki məsumların seçdiyimiz yol var idi ki mütəşabihləri, möhkəmlərin işığında başa düşmək. Bunun bəhrəsi, bunun faydası harada büruzə verəcək? Axirətdə. O axirət günündə bizi başı aşağı eləmə, üzü qara eləmə. Rabbənə, ey bizim Rəbbimiz, bu dualar ki səndən elədik, nə üçün istəyirik? İnnəkə cami'un nas. Sən həqiqətən insanları cəm eləyəcəksən, liyevmin, bir gündəki la raybə fih. Onda şübhə yoxdur. Şübhəsiz gündür. O qiyamət 100% gələcək. Yəni həmən gündə bizim əlimizi öz o böyük rəhmətindən kəsmə və o gündə bizi üzü qara eləmə. İnnəlləhə la yuxliful mi'ad. Allah da buyurur ki, həqiqətən Allah Taala vədəsinə dönük çıxmaz. Yəni mənim bəndələrim, rasixunə fil ilm bəndələrim ki, ixlasla bunu məndən istədilər və həqiqətdə mənə tabi oldular. Mənim möhkəm və mütəşabih ayələrimi mən istəyən kimi məndən qəbul elədilər. Mən də onlara vədə verdiyim o vədəni onlara 100% əta edəcəyəm. Çünki mən vəhhabam. Əta edənlərin ən yaxşı əta, ən çox əta edəniyəm. Bu da oldu bizim 9-cu ayəmiz. 10-cu ayə. İnnellezîne keferû len tuğniye anhum emvâluhum ve la evlâduhum minallâhi şey'e ve ulâike hum vekûdun nâr. Həqiqətən kafir olanlar, həqiqətən o şəxslər ki, küfr etdilər, ilahi ayələrə kafir oldular. Lən tuğniyə anhum əmvaluhum və la əvladuhum minəllahi şey'a.
Nə onların mal dövləti, əmvalları və la əvladuhum, nə də övladları lən tuğniyə, Allahdan qəni etməz, yəni Allahın qabağında onlara fayda verməz ki, deyə Allah qalsın bir tərəfə mallarından və övladlarından fayda aparsınlar ki, Allahdan qırılıb öz mallarından və övladlarından bəhrələnsinlər ki, Allaha ehtiyacları qalmasın, belə deyil. Minallahi şeyən, Allahdan başqa onlara heç bir fayda verən olmaz. Nə övladlar, nə malları onlara fayda verməz. Əğna anillah o deməkdir ki, yəni məsələn fərzən deyirəm, deyək ki, istəğnəytu ən fulan bi fulan. İstəğnəytu ən Zeydin bi Bəkrin. Zeyddən qəni oldum, ehtiyatsız oldum. Nəyin vasitəsindən? Bəkirin vasitəsindən. Tutaq ki, 2 dənə, məsələn deyək, müdür vardı. Biri dedi ki, mənim idarəmdə işlə, mən sənə yaxşı pul verəcəm. Biri dedi başqası. Deyirəm, məsələn, sən pis adamsan, gəlmirəm, gedirəm o birisinin yanına. İkincinin vasitəsindən birinizdən qəni oldum, artıq ondan ehtiyatsız oldum. Deyildi ki, 2 yerə bölsək, Allah və Allahdan başqaları, Allahdan başqa insanın söykəndiyi nədir? Malı, dövləti və övladı, nə bilim, məşirəsinə, qəbiləsi, onun söykənə biləcək övladları ya, balaları. Deyək ki, bədbəxt, sən istəyirsən ki, Allahdan qəni olasan, yəni Allahdan ehtiyatsız qalasan və o ehtiyaclarını mal, dövlətin və balaların vasitəsi ilə əvəzləyəsən, onu görə bilməzsən. İnnəl-ləzīnə kəfəru, həqiqətən o şəxslər ki, kafir oldular, lən tuğniyə ənhum, onlara kifayət eləməz, onları qəni etməz, onları ehtiyacsız etməz. Nə? Əmvaluhum, mal dövlətləri və la əvladuhum, nə də balaları, övladları. Minəllah, Allahdan. Yəni Allaha olan ehtiyacın onlar əvəz eləyə bilməzlər. Yəni heç bir şeydə. Və ulaikə hum vəqudunnar, və onlar o kafirlər ki, özlərin Allahdan ehtiyacsız görürlər, elə bilirlər ki, malları, dövlətləri onlara bəs eləyəcək. Heç nə də Allaha ehtiyacı yoxdur, şansı yanılırlar, tamamilə yanlışlıqdadılar. Və ulaikə, və onlar hum vəqudunnar, onlardılar cəhənnəmin odunları, yanacaqları. Vəqud yəni yanacaq. Və onlardır, hum, ulaikə, hum təkiddir. Ulaikə, onlar, hum, onlardır vəqudunnar. Biri ismi işarədir, biri də ki, damirdir, ismi işarədən sonra zəmirin gəlmə deyirlər ki, təkid verir cümləyə. Onlardılar onlar ki, cəhənnəmin yanacaqlarıdırlar. Cəhənnəmin yanacaqları deyəndə Allah Taala cəhənnəmi alışdırmayıbdı benzinlə, odunla, daş kömürlə. Vəquduhən nasu vəl hicarə, necə ki Bəqərə surəsində demişdik. O cəhənnəmin odu insanlar və daşlardır. Ya daşlara dönmüş qəlblər, daşa dönmüş qəlblər və yaxud daşdan yonulmuş bütlər, orada danışmışdıq. Və insanlar, kafirlərin özü, Əllamə təfsirində buyurur ki, cəhənnəm əhlinin bir dəstəsi ki var, kafirlər, münafiqlər, onların istisidir ki, cəhənnəmi istilədəcək. Yəni Allah onları yanacaq kimi yandıracaq ki, o birlər də onun alovunda, onun istisində yansınlar. Onlardılar cəhənnəmin alışıb yanan o yanacaqları. Sanki özləri yanacağa dönürlər. Niyə? Çünki övladların və malların Allahdan üstün tuturlar. Elə bilirlər ki, Allah ehtiyacları yoxdur, övladları, malları onlara bəs edəcək, amma bunlar çox yanılıblar. Vaxtımız tamamlandı. İnşallah gələn həftədə, gələn dərsimizdə 11-ci aydan oxuyarıq. Elhamdülillah Rabbil aləmin. Sadaqallahul aliyyul azim. Esselamu aleykum və rəhmətullahi və bərəkatuh.